Şəxsən təbrik edirəm. İkinci dəfə ana oldum. Doğrudan da çox ağır bir yol keçdik. Çox ağır bir mübarizələrdən keçdik. Amma bu mübarizə əlbəttə ki, ən əziyyət çəkən, ən narahat olan hissə təbii ki, anadır. Sən çox əziyyət çəkdin və bugün çox şadam ki, biz bu mübarizədə qalib çıxdıq. Bugün bu körpəmizi cağına verib yola salırıq. Və bu sürəcdə sənə dəstək olan, başda Ruham olmaqla, sənə dəstək olan ətrafda bütün insanlara, hər kəsə təşəkkürümü bildirirəm. Və təbii ki, burada bizim klinikanın, Baku Medical Plaza'nın pediatriya şöbəsində böyük rolu var. Böyük əziyyəti var. Onlara da təşəkkür edirəm.